Salam Simrarə, hər vaxtınız xeyir. Bəli, ABŞ və İsrailin İrana zərbələri ilə bağlı İrandan yerli və xarici vətəndaşların təxliyəsi prosesi davam eləyir. 28 fevral saat 08:00-dan indiyənə qədər 160-dan çox Azərbaycan və 500-dən çox əcnəbi vətəndaş ölkəmizə təxliyə olunub. Təxliyə olunan əcnəbi vətəndaşlar arasında Hindistan, Tacikistan, Səudiyyə Ərəbistanı, Nepal, Rusiya, Çin vətəndaşları da var və qeyd etmək istəyirəm ki, indiyənə qədər 127 Rus vətəndaşı İrandan ölkəmizə təxliyə olunub və Rusiya media orqanları 500-ə qədər Rus vətəndaşının İrandan təxliyə olunacağını bildiriblər. Rusiyanın Tehrandakı səfirliyi Rus vətəndaşlarına xəbərdarlıq edərək bildiriblər ki, İranı Ermənistan və Azərbaycan keçid məntəqələrindən tərk etsinlər. Bir məlumatda diqqətinizə çatdırmaq istəyirəm ki, dünən gecə saatlarında Serbiyalı diplomatlar İrandan ölkəmizə təxliyə olunub. Serbiyanın Tehrandakı səfiri David Kovačević Azərbaycana göstərdikləri yardıma görə öz təşəkkürlərini bildirib. Həmçinin Serbiyanın prezidenti Aleksandr Vučić bildirib ki, ölkəmizə təxliyə olunan Serbiyalı diplomatlar müvəqqəti olaraq təxliyə olunacaqlar və daha sonra yenidən Tehrana qayıdacaqlar. Həmçinin bu gün səhər saatlarında Slovakiyanın 6 diplomatı da İrandan ölkəmizə təxliyə olunub. Həmçinin qeyd etmək istəyirəm ki, Türkiyə-İran sərhəddində vətəndaşların keçidinə məhdudiyyətlər tətbiq edilib. Bu barədə Türkiyənin Ticarət naziri Ömər Bolat məlumat verib. Onun sözlərinə görə sərhəddə yük maşınlarının keçidinə icazə verilsə də vətəndaşların keçidi məhdudlaşdırılıb. Və biz hazırda Astara sərhəd gömrük keçid məntəqəsindəyik. 28 fevraldan indiyənədək 160-dan çox Azərbaycan və 500-dən çox əcnəbi vətəndaş ölkəmizə təxliyə olunub. Təxliyə olunanlar üçün burada hər bir şərait yaradılıb. Təcili tibbi bir yardım briqadaları var. Təxliyə olunanlar üçün çay süfrələri quraşdırılıb. Və həmçinin təxliyə olunanlar burada öz işlərini gördükdən sonra xüsusi avtobuslarla paytaxtda, oradan isə aidiyyəti üzrə ölkələrinə göndərilirlər. Bu saata qədər çatdıracaqlarım bu qədər Simrarə, söz yenidən sizdədir.